Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Nərimanov rayonu Əliyar Əliyev küçəsində, modern məktəbin tam qarşısında, ümumi sahəsi 101 kvadratdan ibarət olan əşyalı və çıxarışlı mənzil sizlərə göstərirəm. İlk olaraq mənzilin qonaq otağı hissəsindəyik. Qonaq otağının qarşısında da eyvanı var. Bura isə mənzilin xol hissəsidir. Giriş hissəsi, giriş hissəsindən girən kimi sağ istiqamətdə sanuzeli var və tam təmirli, bütün aksesuarlar quraşdırılıb. Burada isə daha sonra daxil oluruq mənzilin mətbəx hissəsinə. Mətbəx hissəsi də tam təmirlidir və mətbəx mebeli quraşdırılıb. Burada isə mənzilin yerləşir bir yataq otağı. Digər otaqlardakı kimi də əşyalarla təchiz olunub. Bura isə mənzilin daha böyük yataq otağıdır. Mənzilin çox möhtəşəm təmiri var. Çox gözəl təmir və zövqlü təmir olunub. 17-nin 12-ci mərtəbəsi, 101 kvadrat, 3 otaq çıxarışlı, start qiyməti 350 min manat. Ətraflı məlumat üçün səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz.